Azərbaycan televiziyası yeni çox seriallı bədii filmin çəkilişlərindən başlayıb. Tam məxfi adlanan serial mistik janrda lentə alınır. Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin istehsalı olan serialın teaser traileri artıq yayımlanıb. Teaserdan aydın olur ki, filmin baş qəhrəmanı yuxularında gələcəyi görən, ruhların səsini eşidə bilən qızcığazdır. Söhbət 12 yaşlı Dəniz Abbasovadan gedir. Dəniz 12 yaşında itkin düşür və 30 il sonra tapılır. Lakin maraqlısı odur ki, o tapılanda da 12 yaşında olur. Rəsmi dövlət qurumları gələcəyi görə bildiyi üçün bu qıza işbirliği təklif edirlər. Baş verəcək cinayətlərin qarşısını almaq üçün onun bu qabiliyyətindən yararlanırlar. Qeyd edək ki, çox seriallı bədii film tezliklə ASTV-də yayımlanacaq. Amma maraqlısı odur ki, Dəniz tapılanda hələ də 12 yaşında idi. Məndən nə istəyirsiniz? Siz bizimlə işləyəcəksiniz. Siz kimsiz axı? Dövlət. Bəs mən kiməm? Sizin sayənizdə biz gələcək görəcəyik. Baş verəcək cinayətlərin qarşısını almaq üçün yeni bir metod. Dənizin yuxuları. Bu yuxularında gələcək görür.